Salam dəyərli tələbələr, mən Ləman Babayeva. Bugün sizə zərf mövzusu ilə bağlı test tapşırıqlarının izahını verəcəm. Başlayaq birinci testdən. Choose the correct degree of the adverb. Zərfin doğru dərəcəsini seçməliyik. Cümləmizdə bizə yardımcı vasitə zən bağlayıcısı var. Zən nisbətən dan-dən mənasını verir və müqayisə dərəcəsi istəyir. A variantı və B variantı adi dərəcədə, C variantı isə üstünlük dərəcəsində olduğuna görə işimizə yaramır. Bizə qalır D və Y variantı. Cavabımız olacaq D variantı. Çünki Y variantında fəst zərfinin müqayisə dərəcəsi düzgün şəkildə qurulmayıb. Fəst zərfi tək icadı olduğuna görə onun müqayisə dərəcəsi IA şəkilçisi ilə düzəlir və more sözünə ehtiyacımız yoxdur. She didn't know why her heart was beating faster than usual. O bilmirdi ki, niyə onun ürəyi həmişəkindən daha sürətlə döyünür. Cavabımız olur D variantı. Keçək ikinci testə. Choose the correct degree of the adverb. Yenə yardımcı vasitəmiz zən bağlayıcısıdır. Ona görə də müqayisə dərəcəsinə baxacağıq. C variantı üstünlük dərəcəsində, Y variantı isə adi dərəcədə olduğuna görə işimizə yaramır. A variantı more well deyə bir şey yoxdur. Çünki well sözünün müqayisə və üstünlük dərəcəsi kökündən dəyişməklə düzəlir. Better şəklində olacaq. Buna görə A variantını atırıq. B variantında more better. Kökündən dəyişən bir zərfin müqayisə dərəcəsində more sözünə ehtiyacımız yoxdur. Bizə qalır cavab olaraq D variantı. Much better. Bilirik ki, much özündən sonra sifəti və ya zərfi müqayisə dərəcəsində istəyir. Baxaq cümləmizə. My elder sister speaks French much better than I do. Mənim böyük bacım fransızca məndən daha yaxşı danışır. Cavabımız olur D variantı. Keçək üçüncü testə. Choose the correct degree of the adverb. Bu cümlədə bizə yardımcı vasitə very sözü var. Bilirik ki, very özündən sonra sifət və ya zərfi adi dərəcədə istəyir. Variantlarımız arasında adi dərəcədə olan bircə B variantı var. C variantında da adi dərəcə istifadə olunub, lakin much sözü var. Bilirik ki, much sözü özündən sonra müqayisə dərəcəsi istəyir. Ona görə də onu adi dərəcənin qarşısında istifadə edə bilmərik. Demək ki, cavabımız olacaq B variantı. Baxırıq cümləmizə. Mr. Tom thinks very highly of himself. Deyir, cənab Tom özü haqqında çox yüksək fikirdədir. Yəni, özündən razıdır. To think highly of oneself, özündən razı olmaq, özü haqqında yüksək fikirdə olmaq ifadəsidir. Daha sonra keçək dördüncü testimizə. Choose the correct degree of the adverb. Bu cümlədə yardımcı vasitəmiz of all sözüdür. Bilirik ki, of all üstünlük dərəcəsi istəyir. Ona görə də üstünlük dərəcəsində olan variantlara baxacağıq. Üstünlük dərəcəsində bircə variantımız var. O da A variantıdır. Baxaq cümləmizə. What kind of books do you like most of all? Ən çox hansı növ kitabları xoşlayırsınız? Cavabımız olur A variantı. Keçək 5-ci testə. Choose the correct degree of the adverb. Bu cümlədə dərəcə göstəricisi olan heç bir söz yoxdur. Ona görə də variantlar arasında qrammatik cəhətdən yanlış olan variantları ataq ki, işimiz asanlaşsın. A variantı earlier. Qrammatik cəhətdən heç bir yanlışlıq yoxdur. Early sifətinin və zərfinin müqayisə və üstünlük dərəcəsi şəkilçi vasitəsilə düzəlir. Yəni, müqayisə dərəcəsi IA şəkilçisi, üstünlük dərəcəsi IST şəkilçisi vasitəsilə düzəlir. Ona görə də doğru variantdır. B variantına baxıram. More earlier. Belə bir şey mümkün deyil. Çünki early sözünün dərəcələri şəkilçi vasitəsilə düzəldiyinə görə more sözünə gərək yoxdur. C variantı the earliest üstünlük dərəcəsində verilib. Lakin bu zərf deyil, sifətdir. Çünki zərfin üstünlük dərəcəsinin qarşısında Z artiklı istifadə olunmaz. D variantı most earliest. Yenə dediyim kimi şəkilçi vasitəsilə düzəldiyinə görə most sözünə gərək yoxdur. Y variantı much early. Much özündən sonra sifəti və ya zərfi müqayisə dərəcəsində istədiyinə görə bu variantımız da doğru deyil. Demək ki, qalır bizə qrammatik cəhətdən doğru olan bircə A variantı. Cümlənin iç mənasına baxmadan, dərəcə göstəricisi olmadığına görə qrammatik cəhətdən doğru variant axtarmaqla cavabımı tapdım. Baxaq indi cümləyə. I couldn't come earlier. I have a music lesson. Mən daha erkən gələ bilmədim. Mənim musiqi dərsim var. Mən daha erkən gələ bilmirəm. Mənim musiqi dərsim var. Cavabımız olur A variantı. Keçək 6-cı testə. Choose the correct degree of the adverb. Baxırıq, bu cümlədə yardımcı vasitəmiz a little sözüdür. A little özündən sonra müqayisə dərəcəsi istəyir. B variantı üstünlük dərəcəsindədir. Y variantı da üstünlük dərəcəsində bənzəyir. Lakin təbii ki, üstünlük dərəcəsi deyil. Most sözü burada artıqdır. B və Y variantlarını atırıq. Bizə lazımdır müqayisə dərəcəsi. Long sözü isə tək hecalı olduğuna görə onun dərəcələr şəkilci vasitəsilə düzəlir. Yəni, IA şəkilçisi vasitəsilə müqayisə dərəcəsini düzəldirik. Cavabımız olacaq A variantı. C variantında more sözü istifadə olunub. Doğru deyil. D variantında da the more sözü istifadə olunub. Bu da doğru deyil. Baxaq cümləmizə. Let's wait a little longer.
Gəlin deyir, biraz daha gözləyək. A little'dan sonra müqayisə dərəcəsi istifadə etdik. Cavabımız oldu A variantı. Keçək 7-ci testə. Choose the correct degree of the adjective or adverb. Sifətin və ya zərfin düzgün dərəcəsini seçməliyik. Baxaq, bu cümlədə bizə yardımcı vasitə as ifadəsidir. Bilirik ki, as ifadəsinin tərkibində adi dərəcə istifadə edirik. Bu cümlədə bizə sifət mi lazımdır, zərf mi? Əvvəlcə onu müəyyənləşdirək. Speak feil olduğuna görə biz onu zərflə təyin edəcəyik, sifətlə təyin etməyəcəyik. Yəni, burada bizə ismi təyin edən sifət yox, feili təyin edən zərf lazımdır. Ona görə də good və bad variantlarını atırıq, çünki onlar sifətdir. Adi dərəcə lazım olduğuna görə best və better variantlarını da atırıq. Qalır bizə bircə B variantı. İndi isə cümləmizə baxaq. Does your cousin speak Spanish as well as you do? Sənin kuzenin İspanca sənin kimi yaxşı danışırmı? Gördüyünüz kimi as dərəcəsi olduğuna görə adi dərəcə istifadə etdik. Hərəkəti təyin etdiyinə görə isə sifət yox, zərf istifadə etdik. Buna görə də cavabımız oldu B variantı. Keçək 8-ci testdə. Choose the correct degree of the adjective or the adverb. Deməli, sifətin və ya zərfin düzgün dərəcəsini seçməliyik. Baxaq cümləmizə. Cümləmizdə bizə feili təyin edən sözlər lazımdır. Lakin biz bilirik ki, look, görünmək, test, dadmaq feillərində hərəkət olmadığına görə biz onları zərflə yox, sifətlə təyin edirik. Ona görə də bizə hər iki tərəfi sifət olan variant lazımdır. Gördüyünüz kimi sifətlər yaşlı rəngdə, zərflər isə bənövşə rəngdədir. Zərf olan variantların hamısını atırıq. Hər iki tərəfi sifət olan bircə variantımız var. O da D variantıdır. Her cake looks good and tastes good. Onun tortu yaxşı görünür və yaxşı dadır. Cavab olacaq D variantı. Və növbəti testə baxaq. Choose the correct variant. Doğru variantı seçməyimizi istəyir. Baxaq görək nəyə əsaslanırıq. The soup smelled pleasantly. Deməli, smell yəni qoxmaq, iyi vermək, ətir vermək feili bilirik ki, hərəkət olmadığına görə zərflə yox, sifətlə təyin olunur. Pleasantly isə zərf olduğuna görə bu variant doğru deyil. Birincini atırıq. İkinciyə baxaq. My friend looked happy. Mənim dostum xoşbəxt görünür. Look görünmək feili hərəkət olmadığına görə sifətlə təyin olunur. Doğrudur. İkinci variantı götürəcəyik. Üçə baxırıq. Kate seemed excitedly. Seem görünmək feili hərəkət olmadığına görə sifətlə təyin olunmalıdır. Lakin burada excitedly həyəcanla zərflə təyin olunduğuna görə yanlışdır. Demək ki, 1 və 3'ü atdıq. Əlimizdə doğru variant hələ ki bircə 2 var. 4'ə baxaq. John's character was unbearable. John'un xarakteri dözülməzdir. To be-də də hərəkət olmadığına görə biz onu sifətlə təyin edirik. Unbearable da dözülməz sifətidir. Cavabımız olacaq 2 və 4. C variantı. Daha sonra növbəti testə keçək. Choose the correct degree of the adjective or the adverb. Yenə sifətin və ya zərfin doğru dərəcəsini seçməliyik. Baxırıq cümləmizə. Birinci feilimiz felt. Feel hiss etmək feilinin keçmiş zaman formasıdır. Hiss etmək feilində hərəkət olmadığına görə biz onu sifətlə təyin edirik. Ona görə də birinci isə sifət olan variantlara baxacağıq. A, D, Y variantına. İkinci hissəsində isə began crying, ağlamaq feilində təbii ki hərəkət olduğuna görə biz onu zərflə təyin edirik. Demək ki, ikinci hissəsi zərf olmalıdır. Birinci hissəsi sifət, ikinci hissəsi isə zərf. Cavabımız olacaq Y variantı. Baxaq indi cümləyə. She felt sad and began crying silently. O deyir, qəmgin hiss etdi və ağlamağa, sakitcə ağlamağa başladı. Felt yəni feel feilinin keçmişi ilə sifət, ağlamaq feili iləsə, crying iləsə biz zərf istifadə etdik. Cavabımız oldu Y variantı. Keçək 11-ci testə. Choose the correct variant. Baxırıq. The chocolate taste dadmaq feili yenə hərəkət olmadığına görə biz onu ancaq sifətlə təyin edəcəyik. Sweetly zərfdir. Nicely zərfdir. Ona görə də 1 və 4'ü atırıq. Good və bitter isə hər ikisi sifət olduğuna görə doğru cavabımız elə onlar olacaq. Cavabımız olur 2, 3, yəni Y variantı.
Cümləmizə nəzər salaq. The chocolate tastes good. Şokolad yaxşı dadır və yaxud da the chocolate tastes bitter. Şokolad acı dadır. Cavabımız oldu Y variantı. Keçək 12-ci testə. Choose the correct degree of the adjective or the adverb. Baxaq. Cümləmizin birincisi she began to explain everything. Aha, explain feil olduğuna görə zərflə təyin olunacaq təbii ki. Then ever isə bizdən müqayisə dərəcəsi istəyir. Biz keçmişik ki, then müqayisə dərəcəsi, ever üstünlük dərəcəsi istəyir. Amma then everdən daha güclü olduğuna görə biz bu cümlədə müqayisə dərəcəsi istifadə edəcəyik. Və hərəkətimizi təyin etdiyinə görə də bizə lazımdır zərf. Baxırıq, sifət olan variantları atırıq. Yəni A, B, D variantlarını atdıq. Əlimizdə qaldı C və Y variantı. Cümləmizdə də then ever olub müqayisə dərəcəsi lazım olduğuna görə bizə cavab olaraq qalacaq bircə C variantı. She began to explain everything more clearly than ever. O hər şeyi əvvəlkindən daha aydın izah etməyə başladı. Cavabımız oldu C variantı. Keçək 13-cü testdə. Choose the correct degree of the adjective or the adverb. Baxırıq. I can speak English a little but. Yenə hərəkət təyin etdiyinə görə speak bizə lazımdır. Zərf, sifət yox. Ona görə də sifət olan variantları ataq. As good as bad as, not as good as variantlarını, yəni B, C, D variantlarını, çünki bilirik ki, good və bad sifətli, zərf deyil. Bizə isə lazımdır zərf, çünki hərəkət təyin edirik. Cavabımız ya A, ya da Y variantıdır. Baxırıq, Y variantı yanlış variantdır, çünki better sözü müqayisə dərəcəsindədir. Good'un və yaxud da well-in müqayisə dərəcəsi kökündən dəyişməklə better şəklini alır. Burada bizim more sözünə ehtiyacımız yoxdur. Ona görə Y variantını atdıq. Əlimizdə cavab olaraq qaldı bircə A variantı. Cümləmizə baxaq. I can speak English a little, but not as well as you do. Mən ingilis dilində birazca danışa bilirəm, amma sənin kimi yaxşı yox. Cavabımız oldu A variantı. Keçək 14-cü testdə. Choose the correct degree of the adjective or the adverb. Peter sings folk songs than his group mates. Yenə dən bağlayıcısı var. Demək ki, bizə müqayisə dərəcəsi lazımdır və sings mahnı oxumaq feilində də hərəkət olduğuna görə bizə sifət yox, zərf lazımdır. Ona görə də sifət olan variantları ataq. Yəni beautiful olan variantları atacağıq. C və Y variantını, əslində C variantı müqayisə dərəcəsindədir, amma buradakı zərf yox, sifət olduğuna görə işimizə yaramır. Ona görə C və Y variantını atdıq. Bizə lazımdır zərf olanlar. Və müqayisə dərəcəsi lazım olduğuna görə D variantını da atıram. Çünki D variantı adi dərəcədədir. Əlimdə qaldı A və B variantı. Mənə isə müqayisə dərəcəsi lazımdır. B variantı isə üstünlük dərəcəsindədir. Demək ki, cavabım olacaq A variantı. Baxaq cümləmizə. Peter sings folk songs more beautifully than his group mates. Peter xalq mahnılarını qrup yoldaşlarından daha gözəl oxuyur. Cavabımız olur A variantı. Keçək 15-ci testdə. Choose the correct degree of the adjective or the adverb. Baxırıq, yardımcı vasitəmiz varmı? Bəli, zən bağlayıcısı var. Demək ki, bizə müqayisə dərəcəsi lazımdır. Və hərəkət aid olduğuna görə də zərf lazımdır. Baxıram, A variantını atıram, çünki adi dərəcədədir. B variantını atıram, çünki maçdan sonra sifət və ya zərf müqayisə dərəcəsində gəlməli idi. Burada isə adi dərəcədədir. D variantını atıram, çünki well zərfinin və yaxud da good sifətinin müqayisə dərəcəsi kökündən dəyişməklə better şəklini alır. Qarşısına more işlətməyimə gərək yoxdur. Y variantını atıram, çünki üstünlük dərəcəsindədir. Mənə cavab olaraq qalır C variantı. Nobody can do it better than she does. Deyir, heç kəs bunu ondan yaxşı edə bilmir. Cavabımız olur C variantı. Sonra keçək 16-cı testimizə. Choose the correct variant. Baxaq görək. Yardımcı vasitəmiz nədir? Ən böyük yardımcı vasitəmiz feel
feilidir. Çünki fiil hərəkət olmadığına görə zərf yox, sifət istəyir. Gördüyünüz kimi A, B, C, D, Y variantları. 4'ü də badly və sadly zərfləri istifadə olunduğuna görə doğru deyil. Bizə fiil feili ilə sifət lazımdır. Sifətlə bitən bircə variantımız var. O da A variantıdır. Lonely bilirik ki, elva ilə bitsə də sifətdir. Biz bilirik ki, elva ilə bitən bütün sözlərimiz zərf deyil. Ancaq sifətin sonuna elvayı artırmaqla düzələnlər zərfdir. Demək ki, cavabımız olacaq A variantı. Baxaq cümləmizə. When we are alone at home, we usually feel lonely. Biz deyir, evdə tək olanda adətən özümüzü yalnız hiss edirik. Cavabımız oldu A variantı. Daha sonra 17-ci testə baxaq. Choose the correct variant. Baxaq, as ifadəsinin tərkibində bilirik ki, adi dərəcə lazımdır və smell, qoxmaq feili hərəkət olmadığına görə zərf yox, sifət istəyir. Baxırıq, A variantı adi dərəcədədir, onu saxlayaq. B variantı müqayisə dərəcəsindədir. Demək ki, yanlışdır. C variantı üstünlük dərəcəsindədir. D variantı üstünlük dərəcəsindədir. Y variantı müqayisə dərəcəsindədir. Bizə isə as ifadəsinin tərkibində adi dərəcə lazımdır. Ona görə də cavabımız olacaq A variantı. Baxaq cümləyə. While it smells as pleasant as a rose. Bənövşə qızıl gül kimi qoxur. Qızıl gül kimi gözəl qoxur. Cavabımız olur A variantı. Sonra 18-ci test. Choose a sentence with the adverb of place. Yer zərflərinin istifadə olunduğu cümlələr istəyir bizdən. Baxaq variantlarımıza. Try to speak quickly. Daha cəld danışmağa cəhd göstər. Quickly tərz hərəkət zərfidir. Ona görə bizə lazım deyil. 2-yə baxırıq. Come near, yaxın gəl. Near yer zərfidir. Bizə də yer zərfi lazımdır. Növbəti test. The child went up. Uşaq yuxarı qalxdı. Up yuxarı yer zərfidir. Demək ki, 2, 3 bizə lazım cavablardandır. 4-ə baxıram. They wrote the last test better. Onlar sonuncu testi daha yaxşı yazıb. Yenə better tərzi hərəkət zərfidir. Ehtiyac yoxdur. 5-ə baxıram. I tried to do everything carefully. Mən hər şey diqqətlə etməyə cəhd göstərdim. Carefully yenə tərz hərəkət zərfidir. Bizdən isə şərtdə gördüyünüz kimi place, yəni yer zərflərini istəmişdi. Ona görə də cavabımız olacaq 2, 3. C variantı. Daha sonra 19-cu testə baxaq. Choose the correct degree of the adverb. Baxırıq, cümləmizdə bizə yardımcı vasitə zən bağlayıcısı var. Dan nisbətən bilirik ki, müqayisə dərəcəsi istəyir. Variantlara baxaq. A variantı ola bilməz, çünki most üstünlük dərəcəsinin göstəricisidir və early zərfinin üstünlük dərəcəsi və müqayisə dərəcəsi şəkilçi vasitəsilə düzəlir. Mostda gərək yoxdur. B variantı ola bilməz, çünki early zərfinin dərəcəsi dediyimiz kimi şəkilçi ilə düzəldiyinə görə more gərək yoxdur. C variantı adi dərəcədədir, D variantı adi dərəcədədir. Demək ki, cavabımız olacaq Y variantı. Earlier, çünki early zərfinin müqayisə dərəcəsi ER şəkilçisi vasitəsilə düzəlir. Cavabımız olur Y. Baxaq cümləyə. She arrived 20 minutes earlier than them. O, onlardan 20 dəqiqə erkən gəlib çatdı. 20 dəqiqə daha tez gəlib çatdı. Cavabımız olur Y variantı. İndi isə keçək 20-ci testə. Choose the correct degree of the adjective or the adverb. Cümləmizdə yardımcı vasitə zən bağlayıcısıdır. Bizə müqayisə dərəcəsi lazımdır. Biz bilirik ki, hard sözü sifət kimi, zərf kimi eyni formaya malikdir. Biz ona elva şəkilçisi əlavə etməklə zorla güclə mənasını verən yeni bir zərf alırıq və hardlı zərfinin müqayisə və üstünlük dərəcəsi yoxdur. O yalnız adi dərəcədə istifadə olunur. Buna görə də A, B, C variantlarını atırıq. Çünki hər üç variantda hardlı zərfi müqayisə dərəcəsində istifadə olunub. Bu isə
doğru deyil. Bizə qalır D və Y variantı. Cümləmizin sonuna baxırıq. Nöqtələrdən sonra isim yoxdur. Ona görə də Y variantı cavab ola bilməz. Çünki Y variantında müqayisə dərəcəsində olan sifətdən öncə A artiklı istifadə olunub. Biz bilirik ki, adi və müqayisə dərəcəsində olan sifətdən sonra sayıla bilən tək halda olan isim gələrsə, o zaman biz sifətdən əvvəl an artiklı istifadə edirik. Burada isə nöqtələrdən sonra ismimiz yoxdur. Demək ki, cavabımız olur D variantı. She works harder than others. I think her results will be the best. O başqalarından daha çox işləyir. Məncə onun nəticəsi ən yaxşısı olacaq. Cavabımız olur D variantı. İndi isə keçək 21-ci testə. Choose the correct degree of the adjective or the adverb. Baxırıq, cümləmizdə yardımcı vasitə zəm bağlayıcısı var. Demək ki, bizə müqayisə dərəcəsi lazımdır. Variantlarımıza baxaq. A variantı yanlışdır. Çünki öyle zərfinin müqayisə dərəcəsi IA şəkilçisi vasitəsilə düzəlir. More sözünə gərək yoxdur. B variantı yanlışdır. Çünki maçdan sonra sifət və yaxud da zərf müqayisə dərəcəsində istifadə olunur. Burada isə adi dərəcədə verilib. C variantı doğru variantımızdır. O hələ ki qalsın. D və Y variantına nəzər salaq. D variantında early adi dərəcədə verilib. Bizə isə müqayisə dərəcəsi lazımdır. Y variantında early zərfinin müqayisə dərəcəsi ER şəkilçisi vasitəsilə düzəlib. Lakin more sözdə istifadə olunub. Burada isə more-a gərək yoxdur. Demək ki, cavabımız olacaq C variantı. Baxaq cümləmizə. Also, she came earlier than usual. She was still late for the departure. Baxmayaraq ki, o həmişəkindən erkən gəlmişdi, daha tez gəlmişdi. O yenə də uçuşa gecikmişdi. Cavabımız olur C variantı. 22-ci testə baxaq. Choose a correct variant. Yenə zəm bağlayıcısı var. Demək ki, bizə müqayisə dərəcəsi lazımdır. Baxırıq variantlarımıza. A variantı adi dərəcədədir, atırıq. C variantı üstünlük dərəcəsində də atırıq. D variantında maçdan sonra bilirik ki, biz adi dərəcə istifadə edə bilmərik. Müqayisə dərəcəsi istifadə etməliyik. Bu da yanlışdır, atırıq. Bizə qalır B və Y variantı. Comfortable sözü çox hecalı olduğuna görə onun müqayisə dərəcəsi more sözü vasitəsilə düzəlir. Baxaq variantlarımız arasındakı fərqə. B variantında gördüyünüz kimi artiklı istifadə olunub. Dediyimiz kimi adi və müqayisə dərəcəsində olan sifətdən sonra sayıla bilən tək halda olan isim gələrsə biz an artiklı istifadə edirik sifətdən öncə. Lakin burada nöqtələrdən sonra ismimiz olmadığına görə bizim an artiklına ehtiyacımız yoxdur. Demək ki, cavabımız olacaq Y variantı. Baxaq cümləmizə. These seats are more comfortable than those. Bu oturacaqlar o birlərindən daha rahatdır. Cavabımız olur Y variantı. Keçək 23-cü testə. Choose a correct degree of the adjective or the adverb. Baxırıq cümləmizə. Zən var cümlədə, yardımcı vasitə. Birinci hissədə demək ki, bizə müqayisə dərəcəsi lazımdır. Baxaq variantlarımıza. A variantı müqayisə dərəcəsində də o qalsın. B variantında adi dərəcə istifadə olunub, doğru deyil, onu atırıq. C variantında maçdan sonra müqayisə dərəcəsi istifadə olunub, doğrudur, saxlayırıq. D variantında veridən sonra adi dərəcə, bizə isə müqayisə dərəcəsi lazımdır, işimizə yaramır, bunu da atırıq. Y variantı yenə müqayisə dərəcəsində verilib. Demək ki, əlimizdə 3 variantımız var, cavab ola biləcək A, C, Y variantları. Və cümlənin ikinci hissəsinə baxsaq, görürük ki, nöqtələrdən sonra day sayıla bilən tək halda olan isim var. Ona görə cavabımız A variantı ola bilməz. Çünki əgər adi dərəcədə olsaydı, o zaman bizim sifətdən öncə an artiklına ehtiyacımız var idi. Ona görə A variantını atdıq. Daha sonra C variantına baxırıq. C variantında ikinci isə üstünlük dərəcəsindədir. Biz də bilirik ki, üstünlük dərəcəsinin qarşısında Z artiklı olmalıdır. Demək ki, cavabımız C variantı da ola bilməz. Bizə cavab olaraq qalır Y variantı. Y variantında gördüyünüz kimi üstünlük dərəcəsinin qarşısında Z artiklı istifadə olunub. Baxaq cümləmizə. Tom comes home on Friday later than on other days because it is the busiest day. Tom cümə günü evə daha gec gəlir. Digər günlərə nisbətən daha gec gəlir. Çünki bu ən məşğul günüdür. Cavabımız olur Y variantı. Keçək 24-cü testə. Choose a correct variant. Baxırıq, cümlədə zən var. Demək ki, bizə müqayisə dərəcəsi lazımdır. Variantlarımız arasındakı fərqə baxaq. A variantı very dark adi dərəcədədir. Doğru cavab deyil, atırıq. B variantı maçdan sonra müqayisə dərəcəsi istifadə olunub. Cavab ola bilər, bunu saxlayırıq. C variantı
Müqayisə dərəcəsindədir, lakin dark sözü tək hecalı olduğuna görə onun dərəcəsi IA şəkilçisi vasitəsilə düzəlir. Bizim more sözünə ehtiyacımız yoxdur. Demək ki, cavab C ola bilməz. D variantı. Darkest üstünlük dərəcəsində verilib. Üstəlik də qarşısında more sözü istifadə olunub. Yenə yanlış variantdır. Və Y variantı. Darker müqayisə dərəcəsində də doğrudur. Lakin burada artiklı istifadə olunub. Yenə nöqtələrdən sonra ismimiz olmadığına görə bizim artikla ehtiyacımız yoxdur. Demək ki, cavabımız Y variantı da ola bilməz. Bizə qalır doğru cavab olaraq B variantı. Baxaq cümləmizə. The color of the suit we bought yesterday was much darker than the old one. Bizim dünən aldığımız kostyumun rəngi köhnəsindən daha tündür. Cavabımız olur B variantı. Maçdan sonra da müqayisə dərəcəsi istifadə etmişik. Bilirik ki, maçdan sonra sifət və ya zərf müqayisə dərəcəsində gəlir. Cümləmizdə də zəm bağlayıcısı olduğuna görə bizə müqayisə dərəcəsi lazım idi. Cavab olur B variantı. Və keçək bu mövzu üçün olan sonuncu testimiz 25-ci testimizə. Choose sentences with the adverb of time. Zaman zərflərinin istifadə olduğu cümlələr istəyir bizdən. Baxırıq birinci cümləyə. What will you do tomorrow? Sabah siz nə edəcəksiniz? Tomorrow. Bəli, zaman zərfidir. Demək ki, birinci cümlə doğru cavabdır. İkiyə baxıram. The girl looked sadly at me. Qız mənə qəmgin şəkildə baxdı. Sadly tərz hərəkət zərfidir. Bizim buna ehtiyacımız yoxdur. Çünki bizə zaman zərfi lazımdır. Daha sonra why did they go there? Niyə onlar ora gedib? There yer zərfidir. Bu da bizə lazım deyil. 4-ə baxıram. The old woman walked slowly along the street. Yaşlı qadın küçə boyunca yavaş-yavaş getdi. Slowly tərz hərəkət zərfidir. Yenə mənə lazım deyil. Və 5-ci, you are late today. Siz bugün gecikmisiniz. Today zaman zərfidir. Bizdə də şərtdə gördüyünüz kimi time, yəni zaman zərfləri istəyirdi. 1-ci və 5-ci cümləni götürürük. Tomorrow və today zaman zərfləridir. Demək ki, cavabımız olacaq A variantı. Belə, zərflə bağlı testlərin izahı haqqında da bu qədər. Ümid eləyirəm ki, izah hər birinizə aydın olacaq.